Əgər dünyada olan qum dənəcikləri qədəri və yerə yağan yağışın, yağış qətrələrinin sayı qədəri, nə boyda sözdür? Qum dənəcikləri, yerə yağan yağış qətrələrinin sayı qədəri anava xidmət eləsin, anavın hamiləliyinin bir gününü əvəz eləməz. Bundan böyük hədis ki, hələ mənim qabağıma çıxmıyor. O 9 ayın bir gününü əvəz eləyəməz. Nə qədər göydən yerə qətrə gəlib, damla gəlib, yer üzünə nə qədər qum dənəcikləri var, onun sayı qədər xidmət eləsən də belə, deyir ki, sən o bir günün əvəzini verməmsən.